Xocalı soyqırma hər birimizin qan yaddaşıdır. Xalqımızın əbədi yaddaşına həkk olunmuş amansız faciədən 27 il keçir. Bu səbəbdən də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin dəstəyi ilə A-Qəhrdə Klub aksiya keçirib. Aksiya zamanı Xocalıda qətlə edilən 613 nəfərin xatirəsi üçün ağac əkilib. Xocalıda qətlə yetirilmiş 613 Xocalı sakininin şərəfini doğru-doğrudakı oradan o faciədən zərər çəkənlər minlərlədir. Amma 613 statistikasına görə bəlli o qətlə getirilmiş sakinin xatirəsini əbədləşdirmək üçün 613 ağac əkək. Və 613 ağac əkməklə kifayətlənmir bu ərazinin davamlı olaraq diqqət mərkəzində olmasını, nəzarətdə olmasını, həm bizim özümüz üçün, özümüz ən azından mənəvi təskinlik almağımız üçün, eyni zamanda ölkəmiz bu saat turistik bir mərkəzə çevrilib. Eyni zamanda xaricdən gələn turistlərə də öz acımızı göstərmək, onu bəlli eləmək ki, hər dəfə ağlamaqla nəyisə ifadə eləmək o qədər də effekt vermir. Ən azından bu şəkildə ki, bax, bu bizim faciəmizin bəlli bir işarəsidir. Aksiyada vətəndaş cəmiyyətinin müxtəlif sahələrinin nümayəndələrindən ibarət könüllülər, ziyalılar, media nümayəndələri, ali məktəb müəllimləri, Bakı Dövlət Universitetinin Sabah Qrup tələbələri, Bakı İstanbul Liseyinin müəllim şagird kollektivi və valideynlər, müharibə veteranları iştirak ediblər. Bugün burada bu projenin bir parçası olmaqdan çox şadıq. Daha çox mutlu olacaq ki, biz bu projeyi işgal altındakı torpaqlarımızda, Xocalıda, Qarabağda, Ağdamda, Şuşada həyata keçirək. İnşallah ən qısa zamanda. Gələn il ağaçlarımız filizlənəndə filizlərindən götürək, inşallah orada əkək. İllərdir bizim gönlümüzdəki bütün sevinçlər yarım çıxdı. Öğrencilerimle bizim hep bir şuarımız var idi ki, işgal altındakı torpaqlarımızda, quşların qanadında, ağaçların yarpağında, sınıq pəncərələrdə şəhid ruhları bizi bəkləyir. İnşallah biz onların gözlərinə daha çox yolda qoymayacaq. Aynən burada olduğu kimi birlikdə, hep bərabər Qarabağda, Şuşada, Xocalıda da birləşəcəyiz. Xocalı faciəsi xalqımıza qarşı törədilmiş ən böyük soyqırımlardan biridir. Qan yaddaşımızın unudulmaması məqsədi ilə A qrup qeyri-hökumət təşkilatı bugün burada ağac əkmək aksiyası təşkil edib. Xocalıda həlak olmuş 613 nəfərin əziz xatirəsinin üçün burada 613 ağac əkildi. Bu ağac əkmək aksiyasında Bakı Dövlət Universitetinin sabah qrupları könüllü şəkildə iştirak edir. Özümüz üçün və Azərbaycan gəncliyi üçün bunu fəxr bilirik. Hər birimizin borcudur ki, qan yaddaş başımızı unutmayaq və unutdurmayaq. Xocalı soyqırımına görə əkilir bunlar. İnşallah ümid edirik ki, biz bu ağaclarımızı nəinki burada, hətta Qarabağımızda, Xocalımızda əkəcəyik və ümid edirik ki, orada şəhid olanlarımızın qanı yerdə qalmayacaq və unudulmayacaq. Bunu biz gənc nəsillərə bir örnək olaraq həmişə əsrlər boyu davam etdirəcəyik. Qeyd edək ki, aksiya Bakı-Şamaxı-Yevlax magistral yolunun 58-ci kilometrliyində Qobustan rayonu Cəngi ərazisində başlayıb. Cabir Məmmədov, Rəşid Rəşidov, Səs TV, Qobustan.